Salam hər kəsə. Deməli, hal-hazırda bu vlogu editləyirdim və gördüm ki, açılış yoxdur vlogda. Ona görə istədim ki, açılış edim. İnşallah yenidən dönəcəm, bilirəm, çox gözlədirəm, amma hər şeyin düzənə oturmağını gözləyirəm. Təbii ki, buranı tərk etməmişəm, sizi tərk etməmişəm. Mən özüm də çox darıxıram, hər şey düzəlsin, geri dönəcəm, öpürəm sizi. Xoş seyirlər. Deməli, mama üçün belə bir ayaq maskası aldım. Əslində, burada da satırdılar, amma trend yoldan aldım. İki ayaqlarınızı yuyun, indi mama göndərdim ayaqlarını yumağa. Bu nə üçündür? Ayağı 4-5 gündən sonra, necə deyim sizə, corab formasında, belə böyük-böyük qabıqlar formasında, qabarlardan getmir, mazollardan getmir söhbət. Ayaq dərinin təzələyəcək, belə deyim. Onu da çəkərəm, sizlərlə bölüşərəm. İndi maska kimi geyinəcək ayağına, bağlayacaq, belə skoçla. İndi hamısını göstərəcəm sizə də. 4-5 gündən sonra ayağı soyulacaq. Ye bak tadına Lavin. Tadına bak. Good, good. Good. Parkın içindeydi restoran, ona görə Lavinda kaçeyləri görüb dedik. Ona görə gəldik qatara minməyə. Oğlum.
5 tutam. Mənə 5 tutam. Saçım başım dağılmış durumda, ama umurumda değil. Ne için? Bacı xingər edib. Onu yiyeceğim. Biz geldik xınadan. Bu vlog bilirsiniz de. Qırıq-qırıq olacak her şeyden biraz. İnşallah vlogun sonunda öğreneceksiniz ne başlayın. Salam. Yine hansısa bir günden salam. Biz çıxdıq şəhərə. Biraz gəzək. Biraz dedik gəzək, Tarqovya çıxdıq. Əslində Lavinin yatan vaxtdan az qalıb. Amma çıxmaq istədik. Hələ də xəbər gözləyirik. Vlogun axırında biləcəksiniz hər şeyi. Hələ də xəbər gözləyirik. Bugün proses tamamlanmalı idi, tamamlanmadı. Görək nə olur, o proses bəlkə də alınmadı. Vlogun sonunda biləcəyi mən də bilmirəm. Bəlkə də alınmadı. Amma hələ ki gözləyirik cavab. Belə. Düşməyə çalışmayın. Həmişə kimi Lavin yəni bizi axtarmır. Tarqovya girən kimi kaletkadan düşdü və bizi axtarmır. Lavin'i sonum. Gide eve. Lemon. Say easy. Geçti mama. Nasılsın bizi? Yüreğim necedir? Hiç ben de bilmiyorum. Tomat sousu dağıldı üstüne bacının. Yukarıda prosto marağıda sonraki ləkələri olacaqlar. İndi orada məndə bir dənə köynəyi var. Məncə ilk ləkəni aparan. Sonraki ləkə quru ləkələri aparmaz. Lavin axırıncı dəfə yumurtanı 7-8 aylıq olduğu müddətdə yeyirdi. Hələ onda tam başa düşmürdü nə yediyini. Qayğanaq eləyib verirdim. Artıq yumurtanı kitabda görüb egg dedi və dedim gəl egg bişirək, verim sənə və beləliklə yeməyə başladım. Ara-ara təklif edirdim, amma yemirdi. Yəni uşaq yemək yemədikdə məcbur etməyin, bir müddət sonra artıq yeməyə başlayır. Birazdan paket açılışı edəcəm, amma indi Lavin nə qədər yatmayıb oyuncağını açım istədim. Gəl bax. A new puzzle.
baxaq, açaq. Mama açsın. Açaq baxaq. Your new puzzle. Your new puzzle. Wow, love it. Ne güzeldi. Gözle, mama düzeltsin. Budur bunun parçası, budur. Hə, budur. Okay. Daha detaylı çəkəcəm, Lavin yatsın. 8 parçadan ibarətdir. Birinci bundan başlayacağıq. Birləşdirək, Lavin. Birləşdir, Lavin. Bax, bunu bura keçirt. Yay, you did it, Lavin. Okay, indi bax. Bax, indi bunu buna birləşdir, bunu bura keçirt. Aferin sənə. İndi o haranındı? Aferin. Aferin sənə. Bura qoy. Bunu da bura keçirt. Yeah, good job. Aha, baba nə aldı başqa Lavinə? Papa aldı. Hamam xalatı. Gəl, geyin baxaq, hə Lavin? Baxım. Git papaya göstər, gəl. Go. Burada nə var Lavinə? Yay! Yay! Lavinin çantası gəlib. Wow, bu nədir? Hə, belə. Ya, Lavin çox şirindir hamısı. Formasını almayıb. Gəl taxım belinə. Gəl taxsın mama. Aycan, baxaq başqa nəyi var Lavinin. Buradan açaq. Gəl baxaq. Wow, Lavin bax. Kəminizon. Gəl baxım. Geyin baxaq. Görək burada nə var? Tamam, söküb təzdən düzəldəcəyik. Bu da belə bir paltardır. Amma hamısı böyük. Əbəsini 2-3 yaş sifariş etmişəm. Amma Lavin də minyon uşaq olduğu üçün biraz böyüdü. Əyinə indi geymək istəmir. Axşamda yuxusu gəlir. Sabah falan geyindirəndə çəkərəm. Deməli, bu 12 parçalıdır, bu 16 parçalıdır, bu da 24 parçalıdır. Lavin 8 parçayla oynayır, onu tam dərk etdikdən sonra bunları verəcəm. Hələ ki, bunları verməyəcəm, çünki tam dərk etməlidir, nəyi necə yerləşdirməlidir. Bunları saxlayaq kənardan, hazırlarımız. Belə də göstərim. İçində 4 dənə puzzle var. Dediyim kimi 8 parça, 12 parça, 16 parça, 24 parça. Belə maraqlıdır. Lavini cəzb etdi. Lavin belə şeyləri xoşduyur. Neynədin sən? Deməli, ağları mən necə ağardıram? Görürsünüz. Lavinin ağ köynəkləri, çay ləkəsi, yemək ləkəsi. Bu ikinci ağ köynəyi. 2 dənə belə. Belə ürəkli köynəyində ləkə var idi. Bunun yaxasında ləkə var. Bunda da belə sarıntı ləkə var. Görürsünüzsə, əlimdən göstərirəm. Bunların heç biri qalmadı. Birinci ağ köynək, ikinci ağ köynək. Və əlimdən qırışlaşmaya çalışıram ki, rahat görəsiz. Bunda da heç nə qalmadı. Və digər köynəyin yaxasındakı sarı ləkə də getdi. Və qalın köynəkdə də heç bir ləkə qalmadı, görürsünüz. Salam, hər kəsə. Biz hazırlaşırıq. İndi gedirik Lavinin qulağını deşdirməyə. Tamam, mən də hazır. Çıxaq, gedək. Gedək nə olur. Lavin, say hi.
Yeah, it's a flower. Flower. No, it's not yours. Levin işdidi. Be careful. Levin'i göstərim sizə. Levin say hi. Hi. Biz köçdük. İnşallah yeni evimizdə yeni vloglar gələcək. Və bunun səbəbini keçən vloglarda açıqlamışdım ki, daha doğrusu keçən vlogda yox, burada şəkil paylaşıb üzərində yazmışdım kiçik sıxıntılarımızın olduğunu. Köçmüşük, hal-hazırda Bakıdayıq, yeni evimizi gözləyirik. Keçən dəfəki evimizdən də böyük deyil, sadəcə dediyim kimi ikinci əl olduq. Aycım, tamam, batırım, verim. İkinci əl olduğu üçün... Nişəlsin. Bunu özü taqıb. Nişəlsin, qızım. Sadəcə ikinci əl olduğu üçün mən... Bu səbəbdən köçdük. Bilirəm, sizi çox gözlətdim. Mən özüm də darıxmışam. İnşallah yeni vloglarda görüşəcəyik. Bura kimi izlədiniz, sizə çox sağ olun. Sizi çox sevirəm. Gələn vloglarda görüşərik. Hələlik.